Çeçenistan rəhbəri Ramzan Kadyrov Ukrayna prezidenti Volodimir Zelenskinin Əhməd batalyonuna aparıldığı iddia edilən parodiya videosunun yeni hissəsini dərc edib. Zelenskinin sərgüzəşləri, 3-cü hissə. Bu bölüm ondan ibarətdir ki, onların Zelenskiyə yazdıqları gəlir və onu Əhməd batalyonuna aparırlar. Düzdür, xüsusi şərtlərlə, amma ömrünün sonuna qədər deyə o Telegram kanalında yazıb. Ребят! Погодите, не-не-не-не-не. Kadyrov videonu çəkən Rusiyalı prankerlər Vovan və Lexus'a dırnaqarası xüsusi təşəkkürünü bildirib. Bundan əvvəl Kadyrov Ukrayna prezidenti Volodimir Zelenskinin canlandırıldığı bu tip videoların ikisini paylaşmışdı.